Noun. Morphological composition of nouns. İsim bölməsi, isimlərin morfoloji quruluşu. Yəni quruluşçu növləri. Birinci suala baxsaq, choose the line of compound nouns. Bizdən mürəkkəb isimlərin sırasını istəyir. A variantına baxsaq, burada appointment, ment burada düzəltmə isim olduğuna görə A variantını seçməliyik. Butterfly mürəkkəb isimdir, amma appointment düzəltmə isim olduğuna görə A variantı olmayacaq. B variantında development, armchair. Armchair kreslo deməkdir və iki sözün birləşməsindən yaranan mürəkkəb isimdir. Development isə düzəltmədir. Yenə də B variantı seçmirik. Agreement, railway. Burada railway mürəkkəb isimdir. Lakin agreement razılıq, saziş isə daha doğrusu düzəltmə isimdir və ment şəkilçisi var. Ona görə C variantı da seçmirik. Baxaq, toothbrush və motherland. Aha, iki sözün birləşməsindən yaranan isimlərdir. Y variantına baxsaq, neighborhood, postman. Postman mürəkkəb isimdir. Neighborhood isə burada hood düzəltmə isim şəkilçisidir. Ona görə Y variantı da deyil. Cavab D variantı. Toothbrush, diş fırçası, motherland, ana vətən.